Qarğıdalı tərkibindəki lif, vitamin və minerallarla insan orqanizmi üçün olduqca faydalıdır. Medisinas xəbər verir ki, qarğıdalının tərkibi maqneziyum, dəmir, sodium ilə zəngindir. Bəs orqanizm üçün faydaları nədir? Həzm sistemi üçün faydalıdır. Tərkibində olan yüksək miqdarda karbon hidrat səbəbi ilə bağırsaq həzm sistemi üçün olduqca yararlıdır. Arıqlamağa kömək edir. Qəbizlik və ya ishal kimi problemlər yaratmır, uzunmüddətli enerji verir. Bu səbəbdən idmançılar tərəfindən olduqca çox istifadə edilir. Həmçinin beyin sağlamlığı üçün faydalıdır. Görmə zəifliyini aradan qaldırmağa kömək edir, çünki tərkibi A vitamini ilə zəngindir. Sümük sağlamlığı üçün faydalıdır. Bir stəkan qarğıdalı gündəlik maqneziyum ehtiyacının 12%-ni təmin edir. İnsulin asılılığı olmayan diabet xəstələri də qarğıdaldan istifadə edə bilərlər.